ölkəni idarə etməyə bacarmır. Siyasəti qara günlüdür. Bu uşaqlar nə iş, bu uşaqları biz saxlamaq üçün nə iş tapa bilərik, nə bir köməklik tapa bilərik. Bugün 28 may metro stansiyası karşısında xaricdə yaşayan videobloggerlərin çağırışı ilə bir grup vətəndaş aksiya keçirməyə cəhd göstərib. Aksiyaya az yaşlı uşaqları ilə bircə qatılan qadın prezidentin siyasətinin qara günlü olduğunu bildirərək uşaqlarını baxması üçün ona təhvil verməyə gəldiyini deyib. Qadın və az yaşlı uşaqlar polis tərəfindən saxlanılıb. Bu ölkəni idarə etməyə bacarmır. Siyasəti qara günlüdür. Bu uşaqlar nə iş, bu uşaqları biz saxlamaq üçün nə iş tapa bilərik, nə bir köməklik tapa bilərik. Çok korkuyorum.